Qafqaz Media İctimai Birliyin Gənclər Şöbəsinin müavini, Fenomen Saks Stili kursunun rəhbəri Burhan Şəfiyevin təşəbbüsü və təşkilatçılığı ilə Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyin sığınacağında Novruz Bayramı və İlaxır Çərşənbə qeyd olundu. Tədbir Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyin təşkilatı dəstəyi ilə keçirildi. Qafqaz Media İctimai Birliyin sədri Azərbə Hüseynova qeyd etdi ki, Novruz Bayramı İlaxır Çərşənbə ilə 2001-ci ildə üst-üstə düşüb və bu gün 2035-ci ildə təkrarlanacaq. Burhanın bu təşəbbüsünün səbəbkarları sığınacağın sakinləri olan Məryəm Mustafayeva, Rızaeva Siyanlar, Rəhimova Anjelika idi. Burhan onlara bərbərlik kursunun sirlərini öyrədərək onlara sənət verdi və gələcəkdə öz ayaqları üzərində durmaq üçün onlara bacarıqlar aşıladı. Tədbirin aparıcısı öz bəstələri ilə sevilən bəstəkar müğənni Arif Səlimov tədbirə öz çıxışı ilə rəngarənglik qatdı. Tədbirdə Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinin sədri Mehriban Zeynalova, Gənclik Yardım Fondunun direktor müavini Salman Əliyev, Xalq TV-nin kollektiv başda Hidayət Möhlətov, Prezident təqaüçüsü Şair Cavidan, müğənni Sevdə Əli qızı, Çimnaz Sultanova, Rəvan Cəfərli, Səbuhə Əliyev, Milyonis, Rəpir Əlişqa lider Elmir Hüseynova çıxış etdilər və xalqımızın Novruz bayramı və İlaxır Çərşənbə münasibəti ilə təbrik etdilər. Novruz bayramınız mübarək olsun. Kəmran Nur, Qafqaz Media Online TV.